إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين فإن خير الكلام كلام الله وخير الهادي هادي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار أما بعد Əziz müsəlman qardaşlarım, hamınıza, eləcə də özümə Allahdan qorxmağı nəsib edirəm. Bugün biz sizə elə bir mövzudan danışmaq istəyirik ki, hər bir müsəlmanın buna bu həyatda böyük ehtiyacı var. Adam bu mövzunu bilməsə, öyrənməsə, ona əməl etməsə, cənnətdən məhrum ola bilər. Elə bir nemətdir ki, əgər Allah onu o nemətdən məhrum edərsə, adam, Allah qorusun, cəhənnəmli olar. Dolayısıyla, ömrünüz boyu nə qədər yaxşı əməllər etsəz, namaz qılıb, oruç tutub, zəkat verib və digər ibadətləri yerinə yetirsəz, amma Allah sizə bu neməti verməsə, Allah qorusun, cənnətdən sizi məhrum edər. Bu böyük nemət nədir, əziz qardaşlar? Bu böyük nemət Allahın mərhəmətidir. Yalnız Allahın mərhəmətinə qovuşanlar cənnətliyə olacaq. Hədislərin birində Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, heç kəsə etdiyi əməllər cənnətə girməsinə və cəhənnəmdən xilas olmasına kömək olmayacaq. Digər bir hədistə də Rasulullah sallallahu aleyhi ve sellem sahabələrinə deyir, heç birinizi əməlləri Allahın əzabından xilas etməz. Yalnız Allahın mərhəmət etməsi istisnadır. Sahabələr təəccüblə soruşur, ya Rasulullah, hətta səni də, deyir, bəli, hətta məni də. Yalnız Rəbbimin mənə mərhəmət etməsi istisnadır. Bu iki səhih hədisdən aydın başa düşülür ki, Allah kimə mərhəmət göstərsə, yalnız onlar cənnətə gedəcək. Demək, cənnətə girmək üçün əsas amil Allahın mərhəmətidir. Cənnətə girəndən sonra isə dünyada etdiyin yaxşılıqların müqabilində cənnətdə yer tutursan, cənnət 100 mərtəbədən ibarətdir. O mərtəbələrdən hansına düşəcəksənsə, sənin etdiyin əməllər onu təyin edəcək. Amma cənnətə girmək məhz Allahın mərhəməti sayəsində olacaq. Bugün biz sizə elə əməlləri öyrədəcəyik ki, o əməlləri yerinə yetirdiyiniz təqdirdə Allahın mərhəmətinə qovuşacaqsınız. Allahın mərhəmətinə qovuşduracaq əməllər çoxdur. Lakin mən sizə ən əsaslarını deyəcəm. Yaxşı-yaxşı yadınızda saxlayın. 6 əməl ən möhtəşəm əməlləri sadalayacaq. Birincisi, Allahdan qorxmaqdır. Əgər qəlbinizdə Allah qorxusu olmazsa, zahirən etdiyiniz əməllərə görə siz sadəcə müsəlman sayılacaqsınız. Amma qəlbdə o əməlin necə yerinə yetirilməsindən asılı olaraq o əməl qəbul da ola bilər, batil də ola bilər. Allah qorusun. Çünki Allah Subhanahu Taala Qurani Kərimdə deyir: "İnnemə yataqabbalullah minəl muttaqin." Allah yaxşı əməlləri ancaq təqva sahiblərindən qəbul edir. Müttəqilərdən qəbul edir. Allahdan qorxmaq lazımdır ki, əməllər qəbul olsun. Həmsinin hamı elə düşünür ki, nə qədər çox ibadət etsəm, o qədər mənim üçün xeyirli olacaq. Axirətə uzaq gedəcəm.
Onun da xeyri var. İbadəti də artırmaq lazımdır. Amma Allah Subhanahu Taala nə deyir? "Və təzəvvədu fə innə xayra zədit təqva." Özünüz üçün azuqa yığın. Ahirət azuqası. Ən xeyirli azuqa isə təqvadır. Yəni Allah qorxusu. Allah qorxusu ilə bağlı neçə-neçə misallar çəkmək olar. Neçə-neçə misallar, lakin bir misalla kifayətlənəcəm. Bir nəfər ölüm ayağında öz övladlarına deyir ki, mən öləndən sonra məni yandırarsınız, külümü küləkli havada göyə sovurarsınız. Qorxuram, Allah mənə əzab verər, elədiyim günahlara görə. Allah subhanahu teala onu təzdən yaradır. Huzuruna gətirir. Deyir, nə üçün belə etdin? Sən bilmirdin ki, mən səni yaratmağa qadirəm. Deyir, ey Rəbbim, sənin əzabından qorxduğum üçün belə etdim. Allah subhanahu teala deyir ki, məndən qorxduğun üçün səni bağışlayıram. Baxın, Allah qorxusu nəyə gətirib çıxarır? Bu adamlar Allahdan qorxurdular, Allah da bunun müqabiləndə onları bağışladı. İkinci əməl, Allahın mərhəmətinə qovuşmaq üçün bu dəqiqə sizin etdiyiniz əməldir. Bir yerə yığışmağınız, cəmaat olmağınız. Hər adama bu nəsib olmur, qardaşlar. Dünyada nə qədər insanlar var ki, boş-boş işlərlə məşğul olurlar. Avaraçılıq edirlər. Ömürlərini, ömür də insana bir dəfə verilir. Zay edirlər. Amma siz ki, mütəmadi olaraq cümələrdə, başqa namazlarda, yığıncaqlarda, Ramazanda, ümrə ziyarətində və s. bir yerə yığışıb Allahı yad edirsiniz, bunun müqabilində Allah sizə rəhm edir. Dəfələrlə danışmışam sizə, bir daha xatırladıram. Müsəlmanlar bir yerə yığışanda sayları az olsa belə, hətta iki nəfər olsalar belə, onların oturduğu məclisi Allahın mələkləri əhatəyə alır. Göydən onların üzərinə sükunət nazil olur. Allah o məclisdə olanları öz yanında, mələklərin arasında ad-baad yad edir və bir də onların günahlarını bağışlayır. Hətta mələklərdən biri deyir ki, ey Rəbbim, o məclisdə iştirak edənlərdən eləsi var ki, çox nadir hallarda onların yanına gəlir, onlarla oturub durur. Deyir, onu da bağışlayıram. Çünki o adamlarla oturub duran bədbəxt olmaz. Baxın, cəmaatın faydasına baxın. Cəmaatla bir yerdə olmağın faydasına baxın. Allahın mərhəmətini qazanırsan. Bursa şəhərində qədimi bir məsid var. Yaşıl cami deyirlər. Yolunuz ora düşsə, gedin o camiyə, orada bir namaz qılın və içəri girəndə sol tərəfə divara baxın. Böyük hərflərlə yazılıb. Əl-cəmaətu rəhmətun vəl-furqatu azəb. Cəmaatla bir yerdə olmaq Allahın mərhəmətinə qovuşdurur. Parçalanmaq, ayrılmaq isə Allahın əzabına düçar edir. Odur ki, çalışın daim cəmaatla bir yerdə olasınız. Mömin qardaşlarınızla mütəmadi olaraq əlaqə saxlayasınız. Üçüncü əməl Allahın mərhəmətinə qovuşmaq üçün insanlara rəhm etməkdir. Bugünkü gün müsəlmanların vəziyyəti çox acınacaqlıdır. Biri o birinə ad qoşaraq bağışlamaq istəmir. Tamamilə həyatından silmək istəyir. Bilirsiniz, müsəlmançılıqda ilk gündən Allah Subhanahu taala Qurani Kərimdə huva səmməkumul muslimin deyir. Bizi müsəlman adlandırır. Bizə, özümüzə başqa ad götürmək və beləliklə də öz aramızda müsəlmanları parçalamaq yaraşmaz. Qurani Kərimdə nə sünni adı var, nə şiə adı var. Allah Subhanahu taala deyir, huva səmməkumul muslimin. O sizi müsəlman adlandırdı. Müsəlman deyib, müsəlman özünə deyib, Qurana və hədislərə istinad etməyin
sanki Peygamber sallallahu aleyhi ve sellemin zamanında yaşayan sahabeler kimi olmak demektir. Bundan sonra həmin o müsəlmanlardan kim hansı bir xətaya yol verərsə, bidətə yol verərsə, çalışıb onu islah etmək və onun xətasını bağışlamaq lazımdır ki, Allah da bizi bağışlasın. Rəhm edin ki, Allah da sizə rəhm etsin. Yerdəkilərə rəhm edin ki, göydəki Allah da sizə rəhm etsin. Elə sahabə olub ki, böyük bir xətaya yol verir. Sahabələr qəzəblənir ona, cəzalandırmaq istəyir. Peyğəmbər sallallahu aleyhi ve sellem isə onu bağışlayır. Onun ürəyi açılır. Əllərini qaldırır, deyir Allahım, məni və Muhammədi bağışla. Ancaq ikimizi bağışla. Baxın, mərhəmətin əvəzinə sahabə görür necə davranır. Başqa bir sahabə kafirlərə məktub yazır, müsəlmanları satır. Allah subhanahu teala Peyğəmbərinə vəhiy nazil edir ki, bu məktub yoldadır. Peyğəmbər sallallahu aleyhi ve sellem də iki sahabəsini, Əli və Zübeyri radiyallahu anhına göndərir ki, gedib bu qadını yolun yarısında tapıb, məktubu götürüb geri qayıtsınlar. Məktubu gətirirlər. Məktubu Hatib ibn Əbi Bəltə yazıb, radiyallahu anhın. Məktubu açırlar, oxuyurlar, oxuyanda sahabələrin hamısı qəzəblənir. Ömər radiyallahu anh deyir, ya Rasulullah, izin ver bu münafiqin başını üzüm. Ömər radiyallahu anh iştihad edir ki, bu küfür edib, cəzalandırmaq lazımdır. Peyğəmbər sallallahu aleyhi ve sellem isə dərhal qərar vermir. Nə olsun insan küfür edib? Soruşmaq lazımdır, nə üçün etmişsən bunu? Yəni, dolayısıyla hüccət qaldırmaq lazımdır o adama. Bilmək lazımdır ki, bunu niyə edib? Axı, bu adam namaz qılandı, Allaha inanır, niyə bunu etsin ki? Deyir, ey hatib, niyə belə elədim? Deyir, ya Rasulullah, mənim ailəm oradadır. Qorxurdum ki, ailəmə zərər yetirərlər, öldürərlər onları. Peyğəmbər sallallahu aleyhi ve sellem gözləri yaşla dolur. Deyir, ey Ömər, bu adam Allah və Rasulunu sevir. Bağışlayır onu. Əyiqi mümin belə olmalıdır. Əgər biz onlar kimi olsaq, örnək bizə kimdir? Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Biz onun kimi olsaq, mərhəmətli olsaq, vallahi ki, bu ümmət ayağa qalxar. Dördüncü amil, təəssüflər olsun ki, yeryüzündə olan müsəlmanların böyük əksəriyyətinin yerinə yetirmədiyi bir əməldir. Ona görə də Allah subhanahu teala bu ümmətə, əvvəlki ümmətə mərhəmət göstərdiyi kimi mərhəmət göstərmir. Onları ucaltdığı kimi ucaltmır. Onları şərəfləndirdiyi kimi şərəfləndirmir. Nədir o? Gecə namazı. Gecə namazını qılıb, uzun-uzadı Qurandan oxuyub Allahla ünsiyyət qurmaq, dostluq qurmaq və ağlaya-ağlaya Allahdan mərhəmət diləmək. İndiki müsəlmanların bir qismi, bəlkə deyiz, sübh namazına qalxmır, yatıb qalır. Bir qismi gecə namazını qılmır. Gecə namazına qalxanların da böyük əksəriyyəti onu tez tələsi 5-10 dəqiqəyə İxlas Fələq nə surələrini oxuyur ki, mən gecə namazı qıldım. Amma sahabələr necə qılırdı? Sahabələrdən də əvvəl 124 min peyğəmbər gecə namazını necə qılırdı? Allah Taala Quranda vəsf edir onları. Onlar uzun uzadı gecə namazı qılar, səcdəyə qapalar, ağlaya-ağlaya Allahdan bağışlama diləyərdilər. Ən azı saat yarım, ən çox da 8 saat. Kim qılır bu qədər gecə namazı? Əgər bugünkü gün müsəlmanlar bu qədər Allahın huzurunda durub gecə namazı qılsa, vallahi ki, Allah onları özünə dost qəbul edər. Məyər siz öz dostunuzla hər hansı bir görüş təyin edib görüşdükdə 5-10 dəqiqə oturub dağılışırsınız, yoxsa saatlarla oturursunuz ki, iş qura biləsiniz, dostluq münasibətiniz güclənsin. Bəs niyə Allahla o qədər vaxt sərf etmirsiniz ki, Allahla dost olasınız? Həqiqi dostla, o dost ki, sən ondan üst sevirməyincə o səndən üst sevirən deyil. O dost ki, heç vaxt sənə xəyanət eləyən deyil. Gecə namazında insanlar olub ki, əllərini qaldırıb Allahdan, istəyib Allah-u Teala dərhal onlara istədiyini verib.
Peygamber sallallahu aleyhi ve sellem bir gün mescitteyken Cebrail aleyhisselam yanına gelir. Der ey Muhammed, ne kadar yaşıyorsan yaşa, ahırda bu dünyadan köçeceksin. Kimi sevirsen sev, ahırda ondan ayrılacaksın. Ne əməl edirsənsə et, axırda ona görə cavab verəcəksən. Və bil ki, gecə namazını qılmaq möminin şərəfi, insanların əlinə baxmamaq onun izzətidir. Allah yanında şərəfli və izzətli olmaq üçün gecə namazı qılmaq və Allahdan başqa heç kəsə möhtac olmamaqdır. O zaman Allah bizi uzaldacaq. Beşincisi, əziz müsəlmanlar, bunu keçən xütbəmdə uzun-uzadı danışdım, qeyd elədim. Gecə-gündüz Allahdan bağışlanma diləməkdir. Əgər siz gündəlik zikirləri vaxtlı-vaxtında eləsəz, özünüz də hiss etmədən 24 saat Allahdan bağışlanma diləyəcəksiniz. Səhər açıldı, gözünüzü açan kimi Peyğəmbər sallallahu aleyhi ve sellem uzun bir dua öyrədir bizə. Duanın axırında deyirsən, Rabbi xfirli. Allahım məni bağışla. Ayaq yoluna girirsən, çıxırsan, ufranəkə. Ey Rəbbim, məni bağışla. Dəstəmaz aldın sübh namazı üçün. Sübhanək Allahümme və bihəmdik, əşhədu ən lə ilə ilən, əstəğfiruqə və atubu iləyik. Yenə Allahdan bağışlanma dilədin. Əvvəlcə iki rükət nafilə namazı qılırsan, hər iki səcdə arasında Rabbi xfirli, Rabbi xfirli. Nafilədə 4 dəfə, sonra da fərzdə yenə 4 dəfə. 11 dəfə artıq Allahdan bağışlanma diləmiş olursan. Namazı bitirən kimi 3 dəfə əstəğfirullah, 14. Və nəhayət səhər zikirlərində Seyyidul İstiğfar var. İstiğfarların ən hörmətlisi, ən möhtəşəmi. Allahümme əntə Rabbi lə iləhə illə əntə xaləqtəni və ənə abduq və ənə alə əhdiqə və vədiqə. Bu istiğfarı hamınız əzbər bilməlisiniz. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, kim bunu səhər desə, axşama kimi vəfat etsə, cənnətə daxil olar. Axşam desə, səhərə qədər vəfat etsə, cənnətə daxil olar. Sonra miniyinizə minirsiniz. Hər birinizin də əlhəmdüllə miniyi var. Nə bilirsiniz, qarşınızda sizi nə gözləyir? Bəlkə başınıza bir iş gəldi, Allah qorusun. İstəmirsiniz ki, miniyə minəndə artıq zəmanət verilsin ki, başınıza iş gəlsə, Allah sizi bağışlayacaq, cənnətə gedəcəksiniz. İstəmirsiniz bunu. Bunun üçün Allahın Rəsulu bizə İstiğfar duası öyrədib, mini duası. Özdə çox qəribə hədisdir, çox qəribə. Bu hədisi rəvayət edən tabiin deyir ki, bir gün Əmir Əl-Müminin Əli ibn Əbi Talib radiyallahu anhunun atını gətirdim ki, minsin o ata. Ayağını üzəngiyə qoydu, Bismillah dedi, qalxdı, oturdu, Əlhəmdülillah dedi, sonra davam elədi. Subhanəlləzi səxərə lənə hədə və mə künnə ləhu mükrinin və innə ilə Rabbinə lə münqalibun. Əlhəmdülillə, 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 Allah akbar, Allah akbar, Allah akbar. Subhanək Allahümə inni yəzaləmtu nəfsi fəğfirli fəinnəhu lə yəqfiruzunu və illəndi. Axırda bax, məni bağışla, günahları səndən başqa heç kəs bağışlaya bilməz. Duanın əzəmətinə baxın. Duanı deyir Əmir Əl-Müminin, sonra gülümsüyür. Tabiin də baxır ki, duanı deyib gülümsəməyə nə dəxli var? Yəni, duanı deyib, niyə gülümsür ki adam? Əli ibn Əbi Talib baxır ki, təəccüblə baxır ona, deyir ki, niyə soruşmursan ki, niyə güldüm? Deyir, niyə güldünüz, ya Əmir Əl-Müminin? Deyir, çünki bir zaman mən Peyğəmbər sallallahu aleyhi və sələmin dəvəsini ona yanına gətirdim. O da eyni ilə dəvəyə minib bu duanı dedi, sonra gülümsədi. Mən də təəccüblə ona baxmağa başladım ki, niyə gülümsədim? Rasulullah sallallahu aleyhi ve sellem də məndən soruşdu. Ey Əli, niyə soruşmursan ki, niyə gülümsədim? Dedim, ya Rasulullah, niyə gülümsədim? Dedi ki, çünki bu duanı etdikdə aləmlərin Rəbbi güldü. Təbəssüm etdi. Və dedi, qulun bilir ki, onu bağışlayan Rəbbi var. Mən onu bağışlayıram. Təsəvvür edirsiniz, nimətin böyüklüyünə baxın. Miniyinə minirsən, öz işinin dalınca gedirsən. Həmin an aləmlərin Rəbbi deyir, sən eşitmirsən, deyir ki, mən qulumu bağışlayıram. Bu zikirləri öyrənin, qardaşlar. Unudulmuş zikirlərdəndir. Duha namazından sonra
Peygamber sallallahu aleyhi ve sellem 100 defa Allahümme aghfirli ve tub aleyye inneke ente tevvabur rahim deyirdi. 100 defa məsum peygamber Allah'tan bağışlama diliyor. Təsəvvür edirsiniz bu ne demek? Günahsız adam Allah'tan bağışlama diliyor ki, bize nümune olsun. Veya sahabe deyir ki, biz onun her gün 100 defa estağfirullah ve tub aleyh dediğini eşidirdik. Bütün bunlar ne içindir? Allah bizi bağışlasın. Ve nihayet gelirsen akşam yorgun, argın, yatağına uzanırsın. Orada da zikirler var, 40'a yakın dua var. Hamısı mühteşem dualardır. Bu mühteşem duaların içinde iki en mühteşemi El-Bəqərə suresinin son iki ayasıdır. Bu ayelerde Allah'a yalvarırsan deyirsən وَعْفُ وَنَّا وَغْفِرْ لَنَا وَرْحَمْنَا Bizi affet. Bizi bağışla, bize rahmet. Böyle yatırsan. Uyanmasan, bağışlanmış halda gedirsən Allah'ın huzuruna. Bu şəriyyətin, İslam şəriyyətinin bizə göstərdiyi qayğıdır. Elə şeylər öyrədib ki, biz həyatımızı onunla quraq və bağışlanmış halda Allah'ın huzuruna gedək, ondan sonra da cənnətə daxil olaq. Təəssüf ki, çoxları bunu bilmir. Bilənlərin də bir qismi bunu əməl etmir. Allah korusun. Amma Rasulullah sallallahu aleyhi ve sellem bizə nümunədir. Ömrü boyu ki, Allah'tan bağışlanma diləyir və kim nəyə can atırsa Allah ona onu nəsib etir və ona uyğun, o əməlinə uyğun gözəl sonluq nəsib edir. Peyğəmbər sallallahu aleyhi ve sellem de ömrünün sonunda ölüm yatağında ikən 3 gün hər dəfə ölüm bihuşluğu gəlib getdikcə, yəni özündən gedir, bayılır. Özünə gələndə əlini suyun içinə salıb üzünə vurur və lə iləh illallahı təkrar edir. Niyə lə iləh illallahı təkrar edir? Son kəlməsi lə iləh illallah olsun ki, cənnətə daxil olsun. Amma aləmlərin Rəbbi Allah subhanahu teala istəyir ki, onun son kəlməsi yaşadığı o həyat tərzinə uyğun olsun. Başı həyat yoldaşının sinəsinin üstündə idi. Əli də onun iki əlinin arasında, son nəfəsində. Ayşə radiyallahu anh deyir ki, əlini əllərimin arasından çəkdi, qaldırdı və başladı təkrar-təkrar deməyə Allahümme ğfirli və rəhəmni və əlhiqni bir rafiqli alə Allah məni bağışla, mənə rəhmet və məni uca dostlara qovuşdur. Əlləri yanına düşdü, vəfat elədi. Vallahi qardaşlar, kim nəyə can atırsa Allah onu nəsib edəcək. Kim nə cür həyat tərzi qurubsa sonu da elə olacaq. Hələ ki canınız sağdır, ruhunuz bədəninizdə də çalışın. Allahın və Rəsulunun sallallahu aleyhi ve sellem dediklərini edin. O yolla gedin ki, axırda da sizə gözəl sonluq nəsib olsun. Mənim də Allahdan istəyim budur ki, Allah subhanahu teala bizə gözəl sonluq nəsib etsin. Xütbəmin ikinci hissəsində sonuncu, altıncı əməl barədə də danışacağım. Ən təsirlisini axıra saxlamışam. أقول قولي هذا وأستغفر الله لي ولكم ولسائر المسلمين من كل ذنب فاستغفروه وتوبوا إليه إنه هو الغفور الرحيم. الحمد لله حمدا كثيرا طيبا مباركا فيه كما يحب ربنا ويرضى وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدًا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليمًا كثيرًا إلى يوم الدين فإن خير الكلام كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار أزغرد أشترك Allah'ın mərhəmətinə qovuşmaq üçün ən möhtəşəm əməllərdən biri də dost seçimidir. Baxın, görün, kiminlə dostluq edirsiniz. Çünki yaxşı dost adama yaxşı təsir edir. Peyğəmbər sallallahu aleyhi ve sellem yaxşı dostu ətir satana bənzədir. Onun yanında olanda həmişə səndən gözəliyi gəlir. Pis dostu isə körük vurana bənzədir. Onun yanında olanda səndən tüstüyüsü gəlir. Azərbaycanımızın dahi şairi Nizami Gəncəvinin də bu hədisə uyğun gözəl şeir parçası var. Deyir ki,
Yaxşı adamlarla sən ol həm söhbət, yaxşıdan yaxşılıq görərsən fəqət. Çəməndə oturan gül ətri verər. Nadanla otursan zərəri dəyər. Çalışın, gül ətri verən insanlarla oturub durasınız. Nadanlardan uzaq durun. Yaxşı bəs, yaxşını pisdən necə ayırd edir? Nədir o meyyar? Axı Peyğəmbər sallallahu aleyhi ve sellem bizə öyrədib. Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrinə deyir ki, sizə ən xeyirliniz barədə xəbər verinmi? Müsəlmanların ən xeyirlisi. Sahabələr deyir, de ya Rasulullah. Deyir o kəslər ki, onları görəndə Allah yada düşür. Çalışın o qardaşlarla, o möminlərlə oturub durasınız ki, onları görəndə Allah yada düşsün. Sonra davam edir, deyir ki, sizə ən pisiniz barədə xəbər verinmi? Diqqət edin. Onlar da müsəlmandılar, amma müsəlmanların ən pisidirlər. Sahabələr deyir, deyə ya Rasulullah. Deyir ki, dedikodu yayanlar, qardaşların arasını vuranlar və təmiz adamlara şər yaxanlar. Bu üç yaramaz xislətdən birini hansı bir müsəlmanda görsəniz, ona nəsiyyət edin ki, özünü düzəltsin. Görsəz ki, düzəlmir, ondan uzaq ol. Ki, sizə pis təsir eləməsin. Sizi öz yoluna çəkməsin. Və nə qədər yaxşı dostlarla dostluq etsəz, bu sizin xeyriniz olacaq. İki mühtəşəm hədis deyəcəm sizə, o yaxşı dostların, dostlarla bir yerdə olmağın qiyamət günü faydasını görəcəksiniz. İmam Şəvkani rahiməhullah böyük təfsir alimlərindəndir. Bir gün bir hədis oxuyur. Hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bu dünyada bir-birini sevən, Allah rızası üçün bir-birini sevən insanlar qiyamət günü nurdan olan minbərlər üzərində duracaqlar. Nurdan olan minbərlər və məhşərdə olan insanların hamısı, hətta peyğəmbərlər, siddiqlər, şəhidlər onlara baxıb qibtə edəcək. Peyğəmbərlər, siddiqlərin, şəhidlərin qibtə etməsi ona görə deyil ki, onlar onlardan üstündür. Onlar müqayisə edir ki, bunlar da onlar kimidir. Onlar kimi imanlı insanlardır. Şəvkani rahiməhullah öz-özünə fikirləşir ki, bir adamı Allah rızasını sevmək nədir ki? Özü alimdir, özü hamını Allah rızasını sevir elə bilir, hamı elədir. Sonra davam edir, deyir, başladım araşdırma aparmağa. Baxdım ki, müsəlman kişilərinin bir qismi həyat yoldaşlarını, uzun illər bir yerdə yaşadığı, bir yastığa baş qoyduğu həyat yoldaşlarını şəhvətə görə sevir. Həyat yoldaşının yaşı biraz artdıqda, zahiri görünüşü biraz dəyişdikdə ondan üst sevirir, başqasını axtarır. Ona bir əşya kimi baxır. Qadınların da bir qismi ərlərinə, onun puluna, mal dövlətinə görə sevgi bəsləyir. Pulu olmayanda ondan üst sevirir. Və yaxud ona qarşı nankorluq edir. Sən mənə nə eləmsən ki, deyir. Həmsinin dostlar, ticarətçilər, hamını araşdırmağa başladım, gördüm ki, bunların böyük əksəriyyəti bir-birini mənfəət xatırına sevir. Allah rızası üçün sevən çox azdır. Onda başa düşdüm ki, həmin o Allah rızası üçün bir-birini sevənlər, o nurdan olan minbərlər üzərində durmağa layiqdirlər. Allah bizi də o kəslərdən etsin. İkinci misal, bu da böyük alimlərdən birinin başına gələn hadisədir. İbn-i Cəvzi rahiməhullah bir gün adəti üzrə məsciddə tələbələrinə dərs deyir. Hədisləri şərh edir. Və nəhayət gəlir bu hədisə çatır. Hədisi İmam Müslim rəvayət edir. Hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bu dünyada bir-birini Allah rızası üçün sevən qardaşlar, möminlər qiyamət günü məhşərdə bir yerə toplaşacaqlar. Orada da bir yerdə olacaqlar. Nəhayət, cəhənnəmin üstünə salınmış körpünün üstündən bir yerdə keçəcəklər, lakin onlardan bəziləri cəhənnəmə düşəcək. Günah elədiklərinə görə. Digərləri isə keçib cənnətə daxil olacaq.
Cənnətə daxil olan qismi baxacaq ki, həyatdaykən dostluq etdiyi, uzun müddət qardaş olduqları bəzi qardaşları cəhənnəmə düşdü. Yalvaracaqlar Allaha ki, Allahım, onlar bizim qardaşlarımızdır. Bir yerdə çörək kəsmişik, bir yerdə çiyin-çiyinə namaz qılmışıq, bir yerdə ziyarətlərdə olmuşuq, tez-tez görüşürdük, bir-birimizə gözəl sözlər deyirdik. Onları da bağışla. Allah subhanahu teala onların şəfaətçiliyini qəbul edəcək. Qəbul edəcək və mələklərə əmr edəcək ki, gedin onları çıxardın. Mələklər onları cəhənnəmdən çıxaranda onlar deyəcək ki, bizə kim şəfaətçilik etdi? Peyğəmbərlərmi? Siddiqlərmi? Şəhidlərmi? Mələklərmi? Mələklər cavabında deyəcək ki, sizə dünyadaykən sevdiyiniz qardaşlarınız şəfaətçilik etdi. Bunu deyəndə İbn-i Cəvzi ağlamağa başlayır. Ağlaya-ağlaya tələbələrinə deyir ki, qardaşlarım, əgər cənnətə girəndə məni orada görməsəz, Allaha yalvararsınız ki, bu adam bizə elm öyrədirdi, hədis öyrədirdi, dini öyrədirdi, onun da günahlarını bağışla. Allahdan istəyimiz budur ki, Allah subhanahu teala bizi bu həyatda mehriban olduğumuz kimi ömrümüzün sonuna qədər belə mehriban qardaş etsin. Və həmsinin digər qardaşlarımızın da qəlbində olan kin-küdurəti qəlblərindən çıxarsın, onları da birləşdirsin, mehriban bir cəmaat etsin. Və ümumiyyətlə, bütün İslam ümmətini mehriban etsin, izzətləndirsin, bir cəmaat etsin. İslam ümmətinin başında duran idarəçiləri də həmsinin islah etsin, onlara da hidayət versin, onlara da güc-qüvvət versin ki, idarəçiləri altında olan möminlərlə elə davransınlar ki, hamı onları sevsin, hamı onlar üçün dua eləsin, onlar üçün Allahdan bağışlama diləsin. Və mən də həmsinin Peyğəmbərimiz sallallahu aleyhi və sələmin bizə öyrətdiyi dua ilə hamısını Allaha yalvarıb deyirəm. Allahumma وارحمنا والحقنا بالرفيق الاعلى اللهم bizi bağışla, bizə rəhmet və bizi uca dostlara qovuşdur. İbadallah, innallaha ya'muru bil adli vel ihsani ve itai zil qurba ve yenha anil fahsha vel munkari vel bagi ya'idukum la'allakum tadhakkarun ve la zikrullahi akbar vallahu ya'lamu ma tasna'un. Aqimus salat.